bağışlayan Allahın adı ilə. Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Studiyada çox möhtəşəm bir qonağımız var. Sizlərlə çox vaxt itirmədən tanış etmək istəyirəm. Aynur Həsənova. Uzman klinik psixoloq və Amerika Kaliforniya Beynəlxalq Universitetinin yüksək lisenanlı ilk Azərbaycanlı həmyərlimisiniz. Aynur xanım, istərdim daha geniş şəkildə sizin təhsiliniz və siz bildiyim qədərilə Azərbaycanda ilk üstün zəkalılarla bağlı olan, uşaqlarla bağlı olan bir mərkəz açmışdınız. Hazırki fəaliyyətiniz nələrdən ibarətdir? Nə dəyişikliklər var? Buyurun. Təşəkkür edirəm Mələkə xanım. Ən öncəliklə incə ə, dəvətiniz üçün minnətdaram. Bunu bildirirəm və veriləşinizə xeyir, bərəkət, uğur arzu edirəm. Bəli, illər əvvəl ilk dəfə Azərbaycanda üstün zəkalı uşaqları tanılayan, yəni aşkarlayan Visca testinin eğitimini, eee, üstün zəkalar İnstitutu İstanbulda yerləşən Üstün Zəkalar İnstitusunda aldıqdan və Azərbaycana qayıtdıqdan sonra bir neçə Ə, Azərbaycanlı üstün zəkalı uşağı test etdikdən sonra ə, gördük ki, ə, bu kifayət deyil. Və bu uşaqların ən az ə, özəl, yəni hər hansı bir əqli geriliyi, hər hansı bir sindromu olan ə, özəl uşaqları qədər elə üstün zəkalı uşaqların da özəl xüsusi bir təlimə ehtiyacı var. Və bundan dolayı da Türkiyə Üstün Zəka İnstitutunun Azərbaycanın rəsmi ilk təmsilçiliyini alaraq və bunun paralelində Amerika Kaliforniya Universitetinin yüksək lisans departmanında açılmış beynəlxalq təlimə Başvurdum, başvurdum və bir azərbaycanlı olaraq ə, bu ehtimalıb ölkəmizdə üstün zəkalı uşaqlarla bağlı çalışan üstün zəkalılar inkişafı psixologiya mərkəzinin təməlini qoyduq. Amma tək mütəxəssis sizsiz hazırdır Azərbaycandan olaraq. İllər əvvəl mən idim. Hal-hazırda Visca testi Azərbaycanda olurmu? tətbiq eləyirlərmi, eləməyirlərmi? Bunu tam ə, Bilmirəm, fəqat bununla bağlı təlimlərin, yəni bizim ə, fərqli dərslərimiz var idi, zəka, yaradıcılıq ə, və ya xodda RoboKit kimi ə, bununla bağlı dərslərin olmadığını ə bilirdim amma sadəcə mən hal-hazırda artıq İstanbulda ə, yaşayıram və orada fəaliyyət göstərirəm. Ə, çünki eyni zamanda mən klinik psixoloqam və Türkiyə bizim ikinci vətənimizdir. Ə, amma Azərbaycanlı övladlarımıza ə, Bakıya gəldiyi müddətlərdə burada diaqnostik dəyərləndirmə və ən əsası o valideynlərin o ə, içlərini narahat edən sürəklə axtardıqları suallara cavab Hı -hı. olmağa çalışmaq lazımdır hər şeydən öncə doğru diaqnoz qoyduqdan sonra da necə yol izləməlidilər və ən başlıcısı da övladlarına ə, onların ə, yaxşı olacağına ə, Allah ilə təvəkküllərini buraxmadan övladlarını və ümidlərini əsla itirməməli valideynlər. Yəni buna görə də Hal-hazırda Bakıdayam və ə, müəyyən müttəmad, müəyyən vaxtlar ə, Azərbaycanda oçuq Azərbaycan... müəyyən vaxtlar İstanbulda. Bəlim, daha çox əksərən İstanbulda oluram, amma burada olduğum dövrlərdə də ə, çalışdığım yerdə uşaqları qəbul eləyirəm Alaniz ilə. Əsas mövzumuza keçməzdən öncə siz vurğuladınız ki, ə, üstün zəkaçılarla bağlı ilk, yəni mərkəzi açan ə şəxsisiniz. Mənə çox maraqlıdır. Niyə məhz bu sahəni seçdiniz? Üstün zəkaalar sizin diqqətinizi necə oldu cəlb etdi? Ə, bilirsiniz, ə, ümumiyyətlə ə, uşaqlığımdan bu yana ə, insanlara xidmətdə, ə, yəni nə isə bir şeylər kəşf etməkmi, bir şeyləri yeni insanların fərqində olmadığı bir şeyə ortaya çıxartmaq mı? Bu kimçilər hər zaman marağı var idi. Amma ə, düşünün, yəni kəşf etdiyiniz bir ə, canlıdır. Və sizin bu gün kəşf etdiyiniz bir canlı övlad, e, siz ona elə bir təlim verirsiniz ki, e, o övlad e, sabah isə müəyyən böyük kəşflər eləyə bilər. Çünki bu gün istifadə etdiyimiz texnologiyalar, bu gün istifadə etdiyimiz hər bir insanın həyatını asanlaşdıran, təyyarədən telefonlara, mobil telefonlara qədər, bu gün əlimizdə olan texnologiya və bütün bu rahatlıqlar və ə möcüzə kimi baxa bildiyimiz, yəni dünyanın başqa bir ucundan başqa bir insanlar görüntülü danışır, rahat şəkildə, danışır, bəl, rahat şəkildə artıq işlərini idarə eləyir. Bu və buna bənzər hələ ə, əslində ə, bir çox uyğun lazım olan yerlərdə ixtira olunmuş, amma ölkərimizə gəlməmiş Hı. texnoloji möcüzələr var ki, məsəl üçün biz bundan təxminən illər öncədən almışıq və bilirik ki, bunlar gələcək. Misal verim sizə, aqlı gözlüklər var idi. Ə, yəni 3D formatında, 4D formatında, yəni məsəl bunların ə, Azərbaycana və yaxud dünya piyasasına, yəni dünya bazarına bunlar göndərilmədən neçə il əvvəl biz bunun təlimini artıq orada alırdıq ki, yəni belə bir yeni ixtiralar var. Bunlar birinci test kimi olunur, daha sonra ə, cəmiyyətə, insanlara sunulur. Yəni bunlarla bağlı E, o övladların uşaqların bir başlanğıcı var da heç kim birdən birə alim olmur yavaş-yavaş yavaş-yavaş amma o alimlik dərəcəsinə gələcə gələnə qədər çox məşəqqətli yollar var. Üstün zəkalı bir uşaq orta məktəbdə 1-ci sinifdə, 3-cü sinifdə, 5-ci sinifdə e, danışır, e, məktəbdə oxuyur. Müəllim hələ hələ 5-ci paraqrafı danışır, amma uşaq 10-cu paraqrafdan müəllimə sual verir. Hı -hı. E, bəs belə olmasa necə olar? Belə olsa belə olar və müəllimin orada qarşısındakı uşaqlar Yəni uşaqların beləli bir IQ səviyyəsi var da, başlayır 60-70-dən 160-a qədər. Hı -hı. Bunlar mərhələ-mərhələdir. Hansı uşaqlar, hansı IQ sahibi uşaqlar hansı kateqoriyaya aidddir, bunlar birdir. Və bu gün gündəliklə məktəb dərsləri, kitabları normal, IQ 110 uşaqlara uyğun hazırlanıbsa, IQ-su 140 olan uşaqlar artıq fərqli düşünürlər və fərqli prizmadan olayları görürlər və müəllimə fərqli suallar verəndə Məlim zannedir ki, uşağın oradakı məqsədi dərsi yayındırmaqdır. Ya dərsdən yayınmaqdır və ya dərsə qarışdırmaqdır, müəllimin diqqətini başqa yerə çəkməkdir və ya uşağın fikri heç dərslə deyil, başqa şeylərdədir. De. Ha, bu ki bu belə deyil. Halbuki əslində o uşağın həqiqətən də o uşağın IQ səviyyəsi o dərəcədədir ki, uşağa kifayət eləyir müəllimi 1-ci dəqiqə dinləmək bəli. və bundan sonra uşaq başlayır daha ötəsini, yəni bir neçə mərtəbə irəlisini düşünməyə. Daha sürətlə başlayır. düşünür, bəli, daha geniş. Bəli, düşünür. və ya xodda normal uşaq anasından bir maşın oyuncağı istəyir və ya başqa bir oyuncaq istəyir. Mübarizə aparır və valideyn nəticəsinə gedir, alır, gətirir uşağa oyuncağı və uşaq necə 2 saat keçmir, orasını sökür, burasını sökür və səkmasa belə artıq maraqsız olur və atır birliklərini və valide deyir ki, bu uşaq necə bir şükürsüz bir uşaqdır və ya xo necə çətin tələb yolundan bir uşaqdır ki, yəni günlər də bunun üzərində ağlayır, amma heç diqqətini çəkmədi. Halbuki normal bir uşağın 1 həftə 10 gün onunla oynadığı zaman ondan alacağı keyfi, ondan alacağı bilgini, informasiyanı o uşaq Çox qısa müddətə alır və onun üçün olay orada bitir. Aha. Yeni bir kəşfə çıxmaz. Yeni bir kəşfə çıxmaz və yaxud üstün zəkalı uşaqlardan danışanda qeyd eləyə bilərik, valideynləri görsən nə olur? Mən uşaqlarda var deyə gözləmləyən valideynlərə burdan səslenək ki, tutaq ki normal uşaqlar normal yaşlıqlarına uyğun çizgi film izlərkən, üstün zəkalı uşaqlar heyvanlar aləminə, bəlgəsərlərə, bəlgesərlə uzay kosmik gəmiləri ilə cihazları ilə bağlı suallar və yaxud ə, Ən azı uşaq normal sual versə, o uşaq fərqli suallarla öyrənir. Bu belə olmasaydı belə olardı. Biz belə olmasa və yaxud sual başlığı ilə mən böyüyəndə robot ixtira eləyəcəm və yaxud bu yer süpürgəsi düzgün süpürmür. Mən olsaydım bunu belə elyərdim. Yəni sürəklə e, iki türlü insan var dünyada ümumiyyətlə. Türkiyədə deyirlər ki, ürətkən və tükətgən insan. Hı -hı. Yəni bir var, istehsal edən şeyi, tükətəni, yəni bitirən. Hı -hı. Bir də var üretən, yəni sürətlə yeni bir şey elə. Bir şey istehsal edirəm. Və ə. Ə, ürətkən insanlar, tükətən insanlarla dialoq quranda belə yorulurlar. Hı. Çünki bu beyin dopamin salqlamır və o insana mutluluk hormonu hansı ki bir şeylər öyrənəndə, bir şeylər kəşf eləyəndə, yəni kitabdən bir cümlə belə maraqlı oxuyub o insan da üzü gülürsə, Hı. bəlkə başqa bir insanın üzü gözəl yemək yeyəndə gülür, bəlkə başqa bir insan üzü gözəl musiqi dinləyəndə. Həyatın fərqli alanları, fərqli zövqləri olan. Amma ürətkən insanlarsa yeni bir şey öyrənənə və yeni bir şey ortaya sunduqlar zaman mutlu olurlar, xoşbəxtə olurlar. Ona görə də o uşaqlar bir yerlərində dura bilmirlər, çünki onlar ürətkəndilər. Sadəcə olaraq o kiçik yaş dövründə onların hələ büdrüyərək yeridiyi dövrlərdə ailələr onlara dəstək verməlidir. Daha həssas yanaşılmalı, daha, daha həssas yanaşılmalı və. və onları arxadan bir yüngülcə önə doğru ə, dəstək verilməlidir. O dəstək verildiyi zaman uşaq müəyyən bir yaşa gəldiyi zaman bəli üstün zəkalı uşaqlar lazım olan yerdə özlərini tapa bilmədikləri zaman e, maraqlarını neqativ yönlərdə də Ə, ə tamamlamağa çalışıram. O istiqamətə doğru addımlayaraq. Təsəvvür o. edin ki, sürəklə mənim dediyim kimi bir uşaq 9-cu sinifə gələnə qədər, 8-ci sinifə gələnə qədər, sək ki o müəllimdir, bu uşaq artıq sual verir, boş-boş danışır, dərsə diqqət eləmir, fərqli şeylərdən danışır, sanki başqa dünyadadır, yaşıtlarla keçinə bilmir və ya 40 dəqiqə edəcəyi tapşırığı 15 dəqiqədə sonra başdır, onunla bununla bəkar qalır və söhbət etməyə və bu uşaq yavaş-yavaş cəmiyyətdən təcrid olur və başlayır məktəb dostları ilə küçədə tanış olduğu, dışarı sokaqda tanış oldu uşaqlarla dostluq eləməyə başlayır və bunun da sonu fəsadlara gedir çıxır. E. Ona görə də onları Mən həmişə deyirəm, özəl təlimə ehtiyacın uşaqlar, Məh. qədər üstün zəka uşaqlarının da valideyni, mən bunu çox görmüşəm ki, test edirəm valideyni, ah, of, hocam nə yeyəcəyi, Anruxan nə yeyəcəyi, bəzən ən çox mən, bu cavabla qarşılaşıram. Mən istəmirəm üstün zəkalı olsun, nurmar olsun, olsun, amma belə davranmasın. Yəni <laughs> -hə. yani, mən deyirəm ki, mən sizi anlıyıram. Birincisi, bunu seçin bizdə deyil, Allahutaala insanı Məh. belə yaradıb. -hə. İkincisi isə, yəni Əslində elinizdə çox gözəl potensial var. Sadəcə mən insanlarımızı qınamıram, çünki başda da qeyd etdiyiniz kimi ölkəmizdə bununla bağlı təəssüf ki, məlumat, ə, çox məlumat çox azdır, çalışmalar çox azdır və insanlar da bilmirlər haranəcə müraciət etsinlər. Ə, ən azından ə, bu valideynlər uşaqlarını diaqnostika etdikdən sonra bilərlər ki, necə davransınlar evdə. Yəni təhsil mərkəzinə apara bilməsələr də onlara fərqli vəsaitlər alsınlar, fərqli onlarla söhbət etsinlər. Onların maraq açılanına görə və yaxud onların daxilində hiperaktivlik olur, bir hərəkətlilik olur ki, Artıq özlərini tam rahat hiss edə bilmirlər. Bir ö, o zəkalarını ortaya sələcəkləri bir ortam oluştursunlar, yaratsınlar. Hı. O qədər maraqlı gedişatı var ki, və arxa arxaya <laughs> o qədər ben... beynimdə suallar var ki, düşünürəm hansını versəm, qabağa salsam daha faydalı olar. E, baxın, bayaq bir nüans keçdiniz, bir incə məqama toxundunuz ki, məsələn, adi bəsit bir şey, bir uşağa ıı, oyuncaq alınıb, maşın alınıbdı. Onun marağı ona 2 saat ərzində bitir. Hər bu cür uşağa üstün zəkalı diaqnozu qoya bilərikmi, yoxsa Yəni çünki bənzər e, hadisələr olur. Bəli. Təbii ki, təbii ki bir ümumiyyətlə hər diaqnozda bir ortaq cəhət kifayət eləmir. Heç 2 də eləmir, 3 də eləmir. Bir çox alanda elə buna görə də testləri var və buna görə də testləri etmək lazımdır. Mən sizə bir nüans deyim. Valideynlər ümiyyətlə belə viska testini belə bir məsələn orada dosya, raport olur və raportu artıq təsdiqlənir, amma əslində isə heç bir bu testi tətbiq edən mütəxəssisin bu testin cavabını valideynə vermək kimi hüququ yoxdur. Bu mütəxəssisdə qalmalıdır bu. Türkiyədə də belədir, Hı -hı. tətbiq olunursa, bildiyim qədərilə artıq Azərbaycan da belədir, dünyanın hər yerində belədir. Amma ən azından yəni, və valideynin bunu insanlara ifşa etməsi və uşağın özəlliklə ən önəmli nüans. Uşağa bunu yansıtmamaq lazımdır. Ay mənim övladım üstün zəkaldır, sənə hər bir şey olar. Uşaqda da bir fərqli bir ego. ego Gərəyindən tez yaranan ego da hər zaman fəsad verir. Yəni bu və buna bənzər durumlar yaşanmasın deyənə, halı bunu bilsin özü üçün, e. amma bunu sərgiləməsin, hər kəsə bunu elan etməsin. E, sadəcə övladının əlindəki potensial. Çünki e, uşaqlar bizə verilən ağ kağızdır, Allahın nemətidir. Biz O kağıza istədiklərimizi yazırıq. Bir müddətdən sonra oxuyub o yazdıklarımızı təəccüb eləyirik ki, bu nədir? Sonra da bizi vadi edir ki, özümüz öz yazığımızdır. Yəni oxuduğumuz. Yəni biz nə yaşayırıqsa, uşağımız dediklərimizi yox, yaşadıqlarımızı bəli, götürürlər. Və daha və bəli. Daha çox məlimsilik. Hətta sadə uşaqlar belə biz də beləyə elə. Ona görə də doğru ə, davranmaq lazımdır, doğru addım atmaq lazımdır. Bəzən də olur ki, uşaqlarda davranış pozuntusuna görə o maşın oyuncağını istəmir. O qədər valideynin hər dediyini alır, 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 alır ki, bunun da gələcəyə dönük çox ciddi fasadlar olur, var. bəli. bəli. E, son üstün zəkanlarla bağlı son bir sual verim. Çünki dedik ki, valideynlər necə davranmalı olduqlarını bilmirlər. Məsələn, deyək ki, indi hər valideyn bütün məlumata sahib olacaq deyə də bir şey yoxdur. Amma gərəkəndə bunu belə deyək, Yəni sosial mediadan, internet üzərindən araşdırıb istədiyim məlumatı ala bilərmi, yoxsa mütləq mütəxəssisinə müraciət etməlidir? Oğludunu test elətdirməlidir. Elə valideyn var ki, deyir ki, mən övladımı test eləmək istəmirəm. Mənim övladım test deyil mənim üçün. O mənim övladımdır. Mən buna da bir sayğı duyuruq, hörmətlə yanaşırıq. Sadəcə olaraq ə, fərqində olmaq lazımdır. Fərqində olsunlar. Hı və bir müəllimin sözüylə, iki qonşunun sözüylə, üç həftəlik övlad, yəni övladlarını etiketləməsinlər. Yəni onları bir oyuncaqdır, çox üstünə, yəni bəzən də yaramaz bir övlad mm -hmm. deyil. Bu gözlə baxmasınlar mm -hmm. övladlarına. Yəni mm -hmm. mütləq bir şəkildə ortada bir problem varsa, bu problemi kökünü elmək lazımdır. Bu sadəcə üst zəkalara aid deyil. Bu liftdən qorxan bir uşağa da aiddir. Bu bir şeyə əl vurmaqdan qorxan uşağa da aiddir. Bu ə, valideynlər şikayət edirlər, uşaq məsələn sakit oturur, cəmiyyət daxilində niyə oturmur? 3 yaşı var uşağın. Yəni halbuki ouşaq sakit oturmağı əslində normal bir haldır. Oturursa, gərəylən artıq bunu araşdırsınlar, oturmursa bunu araşdırsınlar. Bir şey var. 0-6 yaş uşaqlarda Duyusal inteqrasiya dediyimiz bir çağın, bir dövrün başlama və bitmə nöqtəsidir. Övladlarını yaxşı gözləmləsinlər. İşləyən analar, işləyən atalar, cəmi artıq dünyada vəziyyət elədi ki, ailədə bir ailə başçısının bə işləməyi bə kifayət etmir. Təsir ki, analar da sadece yani öz alanlarında vəzifə olaraq deyil də yəni, ehtiyacdan da işləmə məcburiyyətində qala və uşaqlar televiziya qarşısında, əllərində telefon, tabletlər qarşısında, bağçada və yaxud diqqətdən kənarda qala bilirlər. Ə, yəni mənim qeyd etmək istədiyim əsas nüans budur ki, 0-6 yaşda övladlarının çox yaxşı gözdəmlənməsi. Onsuz da Müəyyən bir vaxta qədər siz övladınızın bir çox yönündən öz analizinizi etdiyiniz zaman gələcəkdə daha az problemlə qarşılaşırsınız. Bir növlərini daha sağlam qoyanda gerisi daha rahat edişdə işte, böyüdəsində, bələ, amma övlad tərbiyəsi, uşaq tərbiyəsi tamamilə fərqli bir şeydir və burada çox diqqətli olmalıyıq. Çünki hər bir ə, durumda olan kötü bir vəziyyəti düzəltmək olar, amma uşaqlarla bağlı ə, təəssüf ki, zamanı geri gətirmək deyə bir anlayış yoxdur. Hı. Və biz o zamanın dəyərini zamanda bilməliyik. Uşağın oyun çağı, uşağın şəxsiyyət formalaşma çağı, Hı. uşağın ətrafı kəşf etmə çağı, uşağın valideynindən də bütünləşmə və daha sonra özünün sərbəst qalma çağı, hansı ki, özgüvən. Yəni bunlar hamısı önəmli anlardır. Bu gün mən izləyirəm valideynlər, tutaq ki, dəbə uyğun deyək. 5 ayında, 7 ayında, 1 yaşında şəkillər, videolar, ad günləri qeyd eləyirlər valideynlər. Təbii ki, bunlar gözəl nüanslardır, amma əslində isə diqqət etməyimiz gərəkən yaş çaqlarını araşdırmaq lazımdır. Bunları qeyd eləmək lazımdır. Bunların not almaq Bunların lazımdır. Üzərində Bunların nə üzərində nə isə çəkmək lazımdır. Bunun üzərində daha ciddi durmaq lazımdır. Eynən. Ümumiyyətlə insanlar bir az daha göz açığı olsunlar daha gözəçə olmaq lazım. Belə deyək də de, e, fiziki tərəfə, maddi tərəfə, göstəriş tərəfinə deyil də daha çox ruhsal tərəfinə, Bəli. daxili dünyasına yönəlik işlər görsək. Bəli. Bir ata ola bilər uşağına hər cürlü bahalı oyuncaq ala bilər. O uşaq hər gün alar oyuncağı, az öncə dediyimiz o maşına baxıb atınc. Məsələ uşaq üstün zəkalı deyil, amma maşına baxır, oynayır. Ata sabah gələndən də başqa oyuncaq, işdən çox 7 saatda gəlir və vicdanla övladı ilə maraqlanan bilmədin düşünən atalar xüsusilə bahalı hədiyyələr fərqi yoxdur. Burada önəmi olan budur ki, yəni Əl çatmaz şeyləri övladın almağa çalışır. Halbuki bir gün bir ata işdən gələndə e, bir torba taxta parçası, bir neçə e, yapışqan e, və yapışqan ya xoş... vid, çivi, nə bilin, e, hər hansı bir e, vəsaitlər alıb gətirib, övladla evin ortasına onları töksə, bir şeylər düzəltsə, yəni bu anı mən əminəm ki, o övlad 90 yaşına da gəlsə unutmayacaq. Mm -hmm. Burda bir nüansa toxunmaq istəyirəm. Bu yaxınlarda sosial mediada belə bir paylaşım gördüm və mən özüm də paylaşdım. Bir neçə forumlarda paylaşdım, hətta təhsil forumunda. Qarşılaşdığım təəssüf ki, yanaşma tərzi çox üzücü idi. E, paylaşım bundan ibarət idi. Qərb ölkəsində deməli e, məktəbin divarlarına özəl rəsimlər çəkir bu uşaqlar və divarları yazdığı üçün direktor tərəfindən cəzalandırılan uşağı bir restoran sahibi işə götürür. Dərsdən əlavə vaxtını bu gözəl rəsmləri mənim restoranımın divarlarına boya. Ə təbi ki hər kəsin buna öz yanaşması var. Amma burada məsələ o idi ki, uşağın qabiliyyətinin dəyərləndirilməsi idi, keç verilməsi idi. İnanın, bizim ə, valideynlər, müəllimlər, müxtəlif sahənin insanları orada o qədər üzücü geri dönüşlər etmişdilər ki, mən həmin o məsələyə toxunmaq istəyirəm ki, yəni Buradakı o gözləmləmə çox əhəmiylidir. O əlimizdəki potensialı həqiqətən dəyərləndirmək çox əhəmiylidir. Məsələn, insanlar çox bahalı bir əşyasına necə özənnə davranır? Onu xüsusi bir yerə qoyur, xüsusi özənnə saxlayır. Həmin o evimizdəki o dəyərli potensiala da məncə özəl ol, ə, kimi yanaşmaq lazımdır. Həmin o qiymət. Bəli, bir hər bir övlad özəldir və ə, unutmadan ə, onu qeyd eləyim ki, üstün zəkalı olmaq genetik bir faktordur sonradan əmələ gələn bir şey deyil. Aha, i̇llada Yeni, var birində çıxır. İllada, atada, anada, əmidə, dayıda, babada, Yeni nənədə, babanın qardaşının, yəni muhaqqaq mütləq şəkildə nəsldə var Hı -hı. və genetik faktordur. Sonradan əmələ gələn bir şey deyil. Ona görə əz valideynlər, yəni bəlkə sizdə atanız, ananız kəşf edəlməmişdi bəki sizdə onların maddi mənəvi fiziki gücləri buna yetməmiş. Amma artıq sizlərə odur haqq çatmaq məsələsi. Yəni sizlərə bu yetişibsə, sizlər bunu e, kəşf edə bilərsiniz. Çünki artıq texnologiya, yəni əlimizdə elə bir vəsait var ki, bütün dünyanın kitabxanaları, dünyanın bilgiləri əlimizdən altdan. Yəni bu Allahın insanlığı o qədər böyük nimətidir ki, fərqi yoxdur. Bu bunu kim kəşf eləyib? Kəşf elətdirən var? Bəli. Rəbbimiz kəşf elətdirib. Dədimiz o, istiqamətdə istifadə edə bilməz. Onun buna bir yarpaq ağacdan qırılıb yerə düşə bilməz. Yəni mütləq şəkildə bir ona vəsilə olan insan var, sadəcə vəsilə. Amma illər əvvəl insanlar bir-birinə bir məktubu belə yazıb həftələrlə, aylarla onun dönüşünü gözləyirsə, biz artıq İstediğimiz bir alimin yaşından tutunda, istediğimiz bir sözün başka dilde Bütün tercümesine kadar ben. her bir şeyi bir andaca ulaşabilir elimiz altında yani hazır Bine bir, bir e, ve bundan hiç olmasa araştırın, araştırın, araştırın ve araştıran insan e, araştıran biri arayan mevlasını muhakkak bulur, arayan mütlak tapar. aqtaramlıq tapar. İnşallah artıq burada valideynlərinin üzərinə böyük məsuliyyət düşürmənə ilə gəlir bəli. ki, düzgün dəyərləndirsin. Aynur xanım, təbii ki, ə, uşaqlar sadəcə ailə tərbiyəsi ilə, yəni ev şəraiti ilə kifayətlənmir. Bularım bağçası var, məktəb daha önəmli olan məktəb, yəni 11 illik məktəb dövrləri var. Bu üstün zəkalı uşaqlarla uşaqların məktəbdəki davranışları, məktəblə məktəbdəki müəllim ünsiyyətləri ilə bağlı müəllimlərin bilməsi gərəkən nələr var, müəllimlər necə davranmalıdır. Valideynlər bəzən olur ki, təlimsiz, təhsilsiz olurlar. Bəzən olur ki, 18 yaşında ailə həyatı quran xanım 19 yaşında ana olur. Və təəssüf ki, dünyada hələ analıq, atalığ məktəbi olmadığına görə E, valdeinlər e, analığı birinci övladın tərbiyəsində təcrübədən keçir. Elona görə də ailənin birinci övladı çox zaman bir az şıltaq, bir az problem davranışlı, bir az sözə qulaq asmayan və s. və ikinci, üçüncü övladda artıq ailə biraz daha təcrübəli olur, biraz daha necə davranması gərəkdiyini bilir. E, buna görə də e, bəzən valideynləri anlaya da bilərik də. Yəni bilməyən insan bilmədiyi halda də insan bilməliyi bir şeyin cahelidir. Yəni insan bilmədikli halda e, necə davranacağını bilməyə bilər. Amma pedaqoqlar, müəllimlər, məktəb psixoloqları, e, o uşaqların araslaşdığı elm ocağındakı insanlar bir mərtəbə daha e, üstündürlər. Yəni ən azından üstün zəkalı uşaqlarla bağlı təcrübəsi olmasa belə, uşaqlarla bağlı təcrübə var və müəllim fərqinə varır ki, bu uşaqda nəsə bir fərqlilik var. Yəni Bu uşaq tamam, mən bu uşağa davranış pozuntulu uşaq deyirəm, amma e, bəzən də çox ağıllı davranır. Bəzən hamısının anlamadığını o bir anda anlayır. Bəlkə burada başqa bir nüans var. Deyibən o valideyni heç olmasa yönləndirsin. Çağırsınlar. Yəni niyə məs valideyni uşaq məktəbdə problem yaratdığı ya da uşaq başqa uşaqla dalaşdığı zaman çağırırlar? Yəni yaxşı bir şey də də çağırıb onu alqışlayacaq durumda da çağırsınlar valideyni ki Bəs sizin oğlanınızsa ki, fərqli bir şey görürüyü. Yəni mən 2-dir artıq diqqət edirəm. O diqqət edirəm ki, bir sözü dediyim zaman başqa uşaqlara 3 dəfə deyirəm, sizinki 1 dəfədə anlayır. Ya da keçən dəfə mənə belə məntiqli sual verdi. Ay ana, bir araşdır gör bu uşağın zəkası ilə bağlı. Bəlkə bu məktəb yetmir, sən onu bir də şahmat kursuna yazırsan, yaxşı olar. Bəlkə bu məktəbdə onun hərəkətliyi azamı, bəlkə bir sən onu bir idmana yazırsan. Yəni Bir azcık daha ətrafa yaxşı baxaq. Biraz daha gözümüz açıq, uzaq görən ola. Sadəcə məktəbə gəldim, uşağa dərs verdim, bu mənim öz vəzifəm deyib deyil də, bir addım daha vəyllərə dəstək ola. Çünki nə ediriksə cəmiyyətimiz üçün edirik. Nə ediriksə öz gələcəyimiz üçün. Bəlkə hansı bir dana oğlan sabah gedib elə bir kəşf etdi ki, yəni dünyada o müəllimə yetişmədsə belə, onu yetişdirən müəllimə ölənə qədər bir çox insan rəhmət oxudu. Hı. Yəni bu da əhəmiylidir. Deyir, iyilik yap dənizə at. Balıq bil, bil, bilməsə xalıb bilər. Və yəni hı. ona görə mən müəllimlərə də səsənmək istəyirəm ki, əziz zəhmətkeş müəllimlər, ə, biz bilirik sizin işiniz çətindir. Biz uşaqlarla işləyirik və bunu nə qədər məşəqqətli olduğunu, yəni müəllimin iki göz çox azdır. Bir 6 dənə göz olmalıdır, bir neçə qulağı olmalıdır. Var həm də olsun. Və bu xüsusi istedadı Allah o müəllimlərə verir də, və, doğrudur. Bəli, verir onda. və boşuna heç kim heç kimlə bu həyatda qarşılaşmır. Mütləq şəkildə orada bir ə, xeyir var, orada bil, bir işarə vardır. Orda bir e, siqnal vardır bizlərə. Bunu düzgün e, dəyərləndirə inşallah. Yəni yaxşı tərəfdən müzakirəyə çağırmasanız belə narahatlığınız varsa, əgər bu sahədə valideyn oturub gəlin görək nə edə bilərik, bunu kimə hansı mütəxəssislə çözə bilərik bu məsələni? Bəli, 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 bəli. Və sonda çox maraqlıdır. Üstün zəkalı uşaqlarla bağlı ə misallar istəyərdim. Kimləri nümunə göstərə bilərsiniz və yaxud hansı ha, statistikalar çox var? Çox nümunələr göstərə bilərəm. Üstün, amma çox qısa bir ıı, vaxtımız madəm ki azdı. İlk zamanlar mərkəzimizə yeni qurulduğu zaman Amerikadan Şükün Murat Cəbəci hocaımız dünyada 4 üstün zəkalı uşaqlarla bağlı alimlərdən bilicisidir və mənim hocamdır. Allah can sağlığı versin ona. Şükrü Hocanı Azərbaycan'a dəvət etmişdik və şəxsən onun mən ətrafından heç uzaqlaşmırdım. Çünki adamın hər bir kəlməsi mənim üçün çox dəyərli idi və hər bir kəlməsində sanki hər dəfə bir ufqum, yəni bəsiret gözüm bir kədə daha açılırdı. Bir yaxın bir uşaq vardı və bu uşaqla bağlı ailəsi düşünmürdü belə, hətta uşağın problemli uşaq olduğunu düşünürdülər. Ə, hoca uşağı gözləmlədiyi zaman dedi ki, bu uşaq üstün zəkalıdır. Uşağın da 4 yaşı belə yoxdur hələ. Ə, amma test ən tez 6 yaşa az qalmış Elinəbəyəm. 5 yaşlığımdan test Viscar 6-16 yaşdır. Təbii ki mən dedim ki, mən belə təəccüb etdim. Hı -hı. Ə, hoca üstün zəkalı dediyi zaman çünki müəyyən vaxtdan sonra artıq mən də alhamdülillah hocam kimi bugünkü günü test etmədeməli o uşağın artı yüzəyoldu. Artıq Hı -hı. analiz edə bilərəm. Təcrübə edirəm. öz sözünü deyir. Bəli, təcrübə Hı -hı. həm də olsun, öz sözünü deyir. Və mən ə, bu uşaqla bağlı bir az tərəddüddə qaldım, hocam belə dediyi zaman. İnam, inanmıormusun dedidim. Vallahi hocam bilmirəm. O zaman dedi bir testəliyə çağırdı uşağı və başıda ona ə, bir qırıq taxta parçası vardı oxlov şəklində və sual verdi ki, sən bununla nələr düzəldə bilərsən? Uşaq başladı və mənə bu arada işarət etdik ki, siz də not alın, yəni yazın uşaq dedikcə mən yazıram, uşaq dedik ki, mən bundan çoban olaram, heyvanları otararam. Təbii ki, mən yazıram, mən polis olaram, maşınları durduraram. Mən bunu kəsərəm, ocaq qalıyırıq. Kağızlara sarıq evə pərdə eləyərik, ara kəsmə eləyərik. 13 dənə fərqli bir şeylər dedi uşaq. Və müəllim dedi ki, indi sən dur və biraz daha düşün. Başqa, başqa nə edə bilərsən? Və uşağın hələ 4 yaşı yoxdur. Təkrar edirəm uşaq belə düşündü, düşündü, düşündü və o taxta parçasını əlinə aldı, çünki yuvarlaq silindr formasında idi. Dedi, mən meşədə tək qalsam və ə, orada yanacaq falan tapa bilməsəm, mən bunu, bu taxtanı belə eliyərəm, eliyərəm, burdan qığılcım çıxar və mən ocaq yandıraram isimlə üçün. Yəni 3 üç yaşlım uşaq sürtünmə qüvvəsindən bəs e, etdi, etdi və mən təbii ki burada artıq inanın ım, yəni təəccüplə və əh interessant hisslərlə yani. Yəni tamiz oldu yəni, ki mən. Yəni uşağın bəli, yəni uşağın bu və buna bənzəri çox misallar çəkə bilərsiniz ki, yəni uşaqdan elə qeyrədi, elə qeyrədi cavablar, elə qeyrədi suallar gəlir ki, siz görürsünüz ki, hələ sizin öyrənəcəyiniz çox şey var və mən hələ bu günə qədər olmuyub ki, bir uşağa visqart testi edim və ya konsultasiya sadəcə eləyim və Hər dəfə hayretlər içərisində bitirməyim o seansı. Mütləq bir şey öyrənirəm o uşaqdan, mütləq. Əslində ə, heç özəl olmayan, yəni üstün zəkalı olmayan, normal zəkada uşaqlar belə bəli. insana bir dünya təcrübə bəli, öyrədir, bəli, bir dünya belə heç öyrədir. bir kitabda oxumadığım təcrübələr yəni, uşaqlardan gəlir. O ki, qala üstün zəkalı həqiqətən də yaradanın özü o qədər Həli. gözəldir və möcüzədir ki, yaraddıqlarında da, da bunları görmək olur. Bəli. Aynur xanım, mövzumuz çox möhtəşəm bir Hı, mövzudur. Siz də təbii ki, öz biliklərinizlə möhtəşəmliyi daha artırdınız. We'll be right <laughs> back. Bu çox ə, yoğun triklər demiş. İşinizin arasında bizim studiyamızda, bizim qonağımız olduğunuz üçün mən öz əldən təşəkkür edirəm <laughs> sizə çox minnətdarıq. Allah razı olsun, Rəbbim bərəkət versin sizə inşallah. Minnətdarıq. Bax belə əziz tamaşaçılar, bir incə məqam verlişinin daha sonuna gəldik və gözəl bir mövzu ətrafında Aynur xanımla müzakirəmiz oldu. Əziz valideynlər və bu mövzularla bağlı sualı olan, problemi olan insanlarımız, Aynur xanım hələ ki Herba Medica Center klinikasında fəaliyyət göstər və ə, Azərbaycanda olduğu müddətdə də bu klinikada olur. Instagram və Facebook səhifəsini izləyərək Aynur xanımla əlaqə saxlayıb ə, suallarınıza cavab ala bilərsiniz. Sağ olun, gələn görüşə qədər.